Bu qəribə məxluq kosmik gəminin laboratoriyasına Marsdan gəlib. Derri onu elektrik cərəyanı ilə oyatmağa çalışır. Lakin o dərhal Derrinin əlinə yapışır. Derri əlini çəkməyə çalışır. Lakin məxluq pəncələri ilə özünü masaya yapışdırır. Derrinin əlini qoparmaq istəyir. Derri məxluqun bu qədər güclü olacağını gözləmirdi. Ağrı çox dözülməzdir. Derri əlini çıxaranda əlinin bütün sümükləri qırılır və sonra ağrıdan huşunu itirir. Sonra məxluq əlcəyi kəsir, əlcək qutusunda müvəffəqiyyətlə qaçır. Kosmik gəmidəki astronavtlar Marsdan gələn bu canlının belə ağıllı olacağını gözləmədikləri üçün təəccüblənirlər. Sonra içində sıçan olan başqa bir əlcək qutusuna daxil olur. Lakin sıçan onu dişləyir. Ona görə də dərhal sıçanı bir neçə saniyə ərzində həzm edir. Adams tez laboratoriya lükunu açıb Derrini xilas etməyə çalışır. Lakin məxluq tezliklə Adamsın fərqinə varır, Derri xilas olur. Lakin məxluq Adamsın ayağına tullanır. Həmkarının lüku bağlamaqdan başqa çarəsi yoxdur. Lakin Adams məxluqu qovmaq üçün oksigen generatoru kimi istifadə edir. Bundan sonra o, məxluqa hücum etmək üçün alov maşınını tutur. Lakin məxluq o qədər çevikdir ki, və alov maşınının yanacağı bitəndə o birbaşa Adamsın üzünə tullanır. Sonra Adamsın ağzına sürünür və çox qısa müddətdə onun daxili orqanlarına zərər verir. Adamsın öldürüldüyü və bədəni boş olduğu zaman məxluq Adamsın ağzından çıxanda o daha da böyümüş vəziyyətdədir. Məxluq hava axınını izləyir və ventilyasiyanı tapır. Astronavtlar dərhal bütün hava dəliklərini bağlamağa çalışırlar. Lakin məxluq o qədər ağıllıdır ki, bağlanmazdan əvvəl sonuncu ventilyatora sürünür və laboratoriyadan uğurla qaçır. İndi o kosmonavtın kosmosdan kənarda soyutma sistemini təmir etdiyi anda məxluq qəfil içəridən sürünərək astronavtın kosmos kostyumuna dolanır. Astronavt kosmik gəminin içərisinə qayıtmaq istəyir, lakin onun kostyumuna bir qədər soyuducu mayenin olduğu məlum olur. Məxluq skafandrın soyutma sistemini zədələyib. O soyuducu yeməyi sevir. Əslində gəminin soyutma sistemi də onun tərəfindən məhv edilir. Sürünmək çox yavaşdır. Ona görə də təhlükəsizlik ipini kəsir, sonra sağa tullanır. Tutacaqdan uğurla yapışır. Artıq soyuducu bütün dəbilqəni doldurub və o nəfəsini tutaraq lüka doğru sürünür. Nəhayət lükün yanına çatır, amma məxluqu özü ilə kosmik gəmiyə aparmamaq üçün lükü açmaq əvəzinə onu sıxır. Kosmosa tullanmaq qərarına gəlir. O məxluqla birlikdə öləcək. Lakin məxluq təhlükənin fərqinə varır və o, reaksiya qüvvəsindən istifadə edərək lüka geri sıçrayır. Bundan sonra məxluq gəminin itələyicilərində kosmik gəmiyə yenidən daxil olmağa çalışır. Eyni zamanda ekipaj onu öldürmək üçün bir yol tapır, alovla. Məxluq içəri daxil olduqda öldürüləcək. Lakin məxluq çox hiləgərdir və nəinki onu öldürə bilmirlər. Həm də atəş etməyə davam etsələr, gəminin çoxlu yanacağı israf edərlər və yanacaq tükənər. Onlar məxluqu möhürlənmiş bir kapsula cəlb etməyi və sonra bütün oksigeni evokasiya etməyi planlaşdırır. Hər şey hazır olanda Derri qəfildən yıxılır. Derrinin paltarını kəsib və məxluqun ayağı ətrafını dolandığını görürlər. Məlum olur ki, məxluq çoxdan Derrinin tərəfindən içəri buraxılıb. O tezliklə Derrini tamamilə həzm edir və bədənə daha da böyüyür. David və Miranda sürətlə kosmik gəminin o biri tərəfinə gedirlər və məxluq onları tutmazdan əvvəl lüku bağlayırlar. Məxluq yataq qabığının ətrafında axtarış aparır. İçəri girmək üçün boşluq tapmağa çalışır, lakin yataq qabığı çox mürəkkəbdir. Sadəcə içəri girə bilmir, ona görə də müvəqqəti olaraq imtina edir. Ekranda göstərərək məxluqun onu yeyərkən təsadüfən Derrinin sensorunu udduğunu başa düşürlər və yenidən ümid edirlər ki, məxluqu təcrid otağına cəlb etmək üçün cəsədin qanından istifadə edərlər. Sonra lüku bağlayırlar və oksigeni boşaldırlar. Lakin sonra nəhəng itələyici qəza baş verir. Yerin komanda mərkəzindən göndərilən gəmilər öz kosmos gəmisi ilə uğurla yanaşırlar. Lakin bu onları xilas etmək üçün deyil. Onları kosmosun dərinliklərinə itələmək üçün. Yataq qabından çıxır və məxluqu bağlayan qapını açır. Miranda və David onu dayandırmaq istəyirlər, lakin artıq çox gecdir. Gəminin günəş paneli çırpılma ilə sınır. Gəminin əsas gövdəsi salamat olsa da yanacağı bitir. Gəmi yerə çırpılacaq. Məxluqun yerə enməsinin qarşısını almaq lazımdır. David bir plan hazırlayır. Qaçış zolağına daxil olurlar. David canlının diqqətini cəlb etmək üçün oksigendən istifadə edir və onu kosmosa göndərir. Plan yaxşı işləyirmiş kimi görünür, lakin onlar canlının zəkasını yaxşı qiymətləndirməyib.
O David'i idarə edir və yerə doğru istiqamətini dəyişir və David dəniz səthinə enir. Dənizçilər onu yoxlamaq üçün yanına gedirlər. David çox çalışır ki, dənizçilər qapını açmasınlar. Amma fəlakət qaçınılmazdır.